Salam əziz uşaqlar. Bugünkü dərsimizin mövzusu adi kəsirdir. Siz kəsir mövzusu ilə termini ilə tanışsınız. Bu hələ aşağı siniflərdən kəsirlər haqqında bəzi məlumatları siz əldə etmişsiniz. Hələ ibtidai siniflərdə müxtəlif şəkillərdə dairə, düz bucaqlı və digər fiqurların müxtəlif hissələri, bəzi hissələri rənglərlə, iştiriklərlə göstərilirdi və bu hissələri siz kəsir şəklində göstərməyi bacarırdınız. Bu keçdiyimiz aşağı siniflərdə öyrəndiyimiz bilgiləri təkrar eləmək üçün yenə də lövhədəki bəzi şəkillərə baxaq. Bu şəkildəki demək iştiriklənən hissə bütöv dairənin hansı hissəsini təşkil edir? Bunu necə təyin etmək olar? Bunu təyin etmək üçün biz birinci növbədə bilməliyik ki, dairə neçə bərabər hissəyə bölünmüşdür. Bölünmüş hissələri sayırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Deməli, dairə 8 bərabər hissəyə bölünmüşdür. Ştirixlənən hissə neçə hissədən ibarətdir? Ştirixlənən hissə isə 3 hissədir. 1, 2, 3. Deməli, ştirixlənən hissə bütöv dairənin 8-də 3 hissəsini təşkil edir. İkinci şəkil. İkinci şəkildə yenə də dairə 4 bərabər hissəyə bölünmüşdür və bu hissələrdən ikisi ştirixlənmişdir. Deməli, bu dairənin 4-də 2 hissəsi ştirixlənmişdir. Başqa sözlə, bu ştirixlənən hissəni dairənin hansı hissəsi hesab edə bilərik? Şəkildən görürük ki, dairənin yarısı ştirixlənmişdir, yəni 2-də 1 hissəsi. Üçüncü şəkildə isə düz bucaqlı 4 bərabər hissəyə bölünmüşdür və bu hissələrin 3-ü ştirixlənmişdir. Deməli, bu düz bucağının 4-də 3 hissəsi ştirixlənmişdir. Onda sizə belə bir sualla müraciət edə bilər ki, bəs düz bucağının hansı hissəsi ştirixlənməmişdir, yaxud rəylənməmişdir? Yenə də şəkildən siz baxıb deyə bilərsiniz ki, düz bucağının 4-də 1 hissəsi rəylənməmişdir. Deməli, bu düz bucağının 4-də 3 hissəsi rəylənmiş, 4-də 1 hissəsi isə rəylənməmişdir. Digər düz bucaqda düz bucaqlı 2 bərabər hissəyə bölünmüşdür, diaqonal vasitəsilə və 1 hissə rəylənmişdir. Deməli, düz bucağının 2-də 1 hissəsi rəylənmişdir və 2-də 1 hissəsi rənglənməmişdir. Rənglənən və rənglənməyən hissələr bir-birinə bərabərdir. Aldığımız kəsirlərə baxaq. 8-də 3, 4-də 2, 4-də 3, 2-də 1. Deməli, gördüyümüz kimi kəsirlər 2 hissədən ibarət olur. Kəsir xəttindən yuxarıdakı hissə, kəsir xəttindən aşağıdakı hissə. Bu kəsir xəttindən yuxarıda və aşağıda qalan hissələr necə adlandırılmışdır? Bilirdik ki, kəsir xəttindən aşağıdakı hissə kəsirin məxrəci, yuxarıdakı hissə isə kəsirin surəti adlanırdı. Birinci kəsirin məxrəci 8-ə, surəti 3-ə bərabərdir. İkinci kəsir məxrəc 4, surət 2. Üçüncü kəsir məxrəc 4, surət 3. Dördüncü kəsirin məxrəci 2, surəti isə 1-ə bərabərdir. Gəlin 5-ci sinifdə kəsirə verdiyimiz tərifi bir daha yada salaq. Kəsirə belə bir tərif vermişdik. Vahidin bir və ya bir neçə bərabər paylarından ibarət olan ədədə kəsir deyilir. Birinci kəsirdə görürük ki, 8-də 3, yəni 3 payından, 3 bərabər hissəsindən ibarət olan bir kəsirdir. 4-də 2, 2 bərabər pay götürülmüşdür burada. 4-də 3, 3 bərabər pay, 2-də 1, 1 bərabər hissə yaxud pay götürülmüşdür. Bu, adi kəsirə verdiyimiz tərif. Deməli, kəsirlərin yazılış qaydası və oxunması qaydasını bir daha təkrarladıq. Kəsirlər oxuyarkən birinci məxrəz, sonra isə surət oxunur. Kəsirlər bizə nə vaxt lazımdır? Kəsirlərdən nə vaxt biz istifadə edirik? Belə bir sualla sizə müraciət edək. Tutaq ki, sinifinizdə hər hansı bir şagirdin ad günüdür və həmin şagird sinif yoldaşlarına ad gününü qeyd eləmək üçün sinifə 2 tort gətirmişdir və sinifdə 10 şagird var. Bu 2 tortu 10 şagird arasında necə bərabər hissələrə bölmək olar? Sizə verilən tapşırığı yerinə yetirmək üçün deməli siz bilməlisiniz ki, tortu elə hissələrə bölməlisiniz ki, o hissələr ona tam bölünən ədəd alınsın. Bunun üçün fikirləşirsiniz ki, tortları, hər bir tortu 5 bərabər hissəyə bölsəz, nəticədə 10 hissə almış olarsınız və hər şagirdə 1 hissə tort düşər. Şəkildə o bölünmə hissələri göstərilmişdir. Gördüyümüz kimi 1, 2, 3, 4, 5, birinci tortu 5 bərabər hissəyə bölünür. İkincisi 1, 2, 3, 4, 5. İkinci tortda 5 bərabər hissəyə bölürük. Nəticədə neçə bölünmüş hissə alırıq? 2 tortun kəsilməsindən
10 hissə alırıq. Hər bir hissə bu şəkildə belə bir hissələr alırıq və alınmış hissələri bu da şəkildə qeyd etmişik. Deməli, onda alınmış bu hissə bütöv tortun hansı hissəsini təşkil edir? Qeyd etmişdik ki, tort 10 bərabər hissəyə bölünür. Deməli, bu şəkildəki hissə 10 dənə hissənin içində 1 olduğu üçün, deməli, bu hissə tortun 10-da 1 hissəsidir. Buradan belə nəticəyə gəldik ki, hər bir şagirdə tortun hansı hissəsi çatır? Hər bir şagirdə tortun 10-da 1 hissəsi çatar. İndi isə sizə belə bir maraqlı tapşırıq verdik. Almanı necə dəqiqliyi ilə 5 bərabər hissəyə bölmək olar? Bunun üçün, bax, şəkildə gördüyünüz alma, almanı verilmiş, göstərilmiş bu xətt boyunca düz ortadan kəsirik və onu düz ortadan kəsdikdən sonra baxırıq o almanın içərisindəki tumlar belə bir vəziyyətdə 5 guşəli ulduz formasında tumlar görəcəksiniz. Əgər o tumların üzərindəki xətlər boyunca alma kəsilərsə, tam dəqiqliyi ilə həmən almanı siz 5 bərabər hissəyə bölmüş olarsınız. Gəlin lövhədəki kəsirlərə baxaq. 3-də 1, 5-də 4, 7-də 10, 5-də 1, 3-də 4, 6-da 6. Bu verilmiş kəsirləri bir-birindən necə fərqləndirmək olar? Yəni, bu kəsirlərin içərisində neçə cür kəsir var? Əgər siz aşağı siniflərdə keçdiklərinizi yaddan çıxartmayıbsınızsa, asanlıqla bu kəsirləri bir-birindən fərqli olan kəsirləri ayıra bilərsiniz. Kəsirlərin bəzilərində məxrəc böyük, bəzilərində surət böyük, bəzi kəsirdə isə surət və məxrəc bərabərdir. Əgər yadınızdadırsa, bu xüsusiyyətlərə görə kəsirləri biz iki qrupa bölmüşdük. Demişdik ki, kəsirlər iki cür olur, adi kəsirlər iki cür olur. Düzgün kəsirlər, düzgün olmayan kəsirlər. Bəs onda bu kəsirlərin hansı düzgün kəsirdir? Və tərifi yadımıza salırıq. Məxrəci surətindən böyük olan kəsirlərə düzgün kəsirlər deyilir. Deməli, bu yazıda düzgün kəsirlər 3-də 1, 5-də 4, 5-də 1 kəsirləri düzgün kəsirlərdir. Bəs düzgün olmayan kəsir nəyə deyilir? Surəti məxrəcindən böyük, yaxud surəti məxrəcinə bərabər olan kəsirlərə düzgün olmayan kəsirlər deyilir. 7-də 10 surət məxrəcdən böyükdür. 3-də 4 surət məxrəcdən böyükdür. 6-da 6 surət məxrəcə bərabərdir. Altından bir xətt çəkilən kəsirlər düzgün kəsirlər, altından iki xətt çəkdiyimiz kəsirlər isə düzgün olmayan kəsirlərdir. Deməli, kəsirləri iki qrupa ayırmaq üçün onların məxrəcini, surətini bir-birilə müqayisə etmək lazımdır. Bununla siz düzgün və düzgün olmayan kəsirləri bir-birindən fərqləndirə bilərsiniz. Bir şeydə diqqətli olmaq lazımdır. Kəsirlərin məxrəci ilə surəti eyni olan kəsirlər də düzgün olmayan kəsirlər sayılır. 5-də 5, 10-da 10, 7-də 7, 8-də 8 və ilə axır. Bu kəsirlər də düzgün olmayan kəsirlər sayılır. İndi isə verilmiş kəsirləri bir-birinə müqayisə edək. 5-də 4, 5-də 3, 5-də 1. Bu kəsirləri siz asanlıqla müqayisə edə bilərsiniz və bilirik ki, məxrəcləri eyni olan kəsirləri müqayisə etmək üçün onların surətlərinə baxmaq lazımdır. Hansı kəsirin surəti böyükdürsə, deməli, o kəsir də böyükdür. Deməli, burada ən böyük kəsir 5-də 4, ondan kiçik kəsir 5-də 3, ən kiçik kəsir isə 5-də 1 kəsiridir. Bunu böyükdür, kiçikdir işarələri ilə belə yaza bilərik. Yəni, 5-də 1 isə kiçikdir 5-də 3 hissədən, o da kiçikdir 5-də 4 hissədən. Aydındır ki, hər bir figurun, əşyanın 5-də 4 hissəsi 5-də 3 hissəsindən böyükdür. Bunu belə də siz təyin eləyə bilərsiniz. Bu kəsirləri müqayisə etmək üçün 5-də 4, 6-da 4, 7-də 4. Baxırıq, bu kəsirlərin surətləri eynidir. Yalnız məxrəcləri bir-birindən fərqlənir. 5-də 4 isə, 6-da 4 isə, 7-də 4 isə. Bunu biz necə təyin edə bilərik ki, hansı ədəd böyükdür, hansı ədəd kiçikdir? Deməli, hər hansı bir əşyanın yaxud ədədin 5-də 4 hissəsi, ədədin 7-də 4 hissəsi. Ədədin 5-də 4 hissəsini tapmaq üçün bilirik ki, ədədi 5 hissəyə bölüb 4-ünü götürmək lazımdır. Bu hissədə isə 7 hissəyə bölüb 4-ünü götürmək lazımdır. Hansında kiçik hissələr alınır? Aydın məsələdir ki, 7 hissəyə böldükdə hissələr daha kiçik olar. 5 hissəyə böldükdə isə hissələr daha böyük hissələr alınır. Deməli, 5-də 4 ədədi 7-də 4 ədədindən böyükdür. Burada ən böyük ədəd 5-də 4,
Ve diğer ədədlər isə 5-də 4-dən kiçik olan ədədlərdir. Buradan belə bir nəticəyə gələ bilərsiniz ki, surətləri eyni olan kəsirlərdən məxrəci böyük olan kəsir kiçik, məxrəci kiçik olan kəsir isə böyükdür. Yəni surətləri eyni olan kəsirlər siz bu qayda ilə müqayisə edə bilərsiniz.